Mövcud vəziyyətlə bağlı karantin dövründə ən çox tənha qalan və köməyə ehtiyacı olanlar yaşlılardır. Onlardan bəziləri tək yaşadıqları üçün ərzaq və dərmanları almaqda çətinlik çəkirlər. Bunu nəzərə alan Asan Xidmət bir sıra təşkilatlar və vətəndaşlarla birgə yaş 65-dən yuxarı insanlara kömək üçün sosial layihəyə start verib. Bu proqram çərçivəsində biz 3-14 yaş arası uşaqların arzularını gerçəkləşdirirdik. Lakin indi hazır ki vəziyyəti, mövcud vəziyyəti nəzərə alaraq biz düşündük ki, nə edə bilərik və Asan Məktub çərçivəsində 65 yaşdan yuxarı şəxslərlə birgə işləməyə çalışırıq və qısa müddət ərzində bir çox müraciət qəbul etdik və hazırda həmin müraciətlərin təmin edilmə mərhələsindəyik. Könüllülərimiz Asan Məktub saytına yerləşdirilən müraciətlərə vətəndaşlar tərəfindən alınmış zəruri ehtiyacları çatdırırlar həmin o yaşlılara, hansı yaşlılar ki o müraciətləri ediblər və sayta yerləşdirmişik. Layihəyə cəlb olunan könüllülər təhlükəsizlik məqsədi ilə əlcək və maskadan istifadə edirlər. Yaşlılara dəstək bütün könüllü fəaliyyətinin ən dik və həm də ən gözəl hissəsidir. Biz artıq yaşlılarla işləyərək hər gün müxtəlif yaşlıların evində oluruq. Onların istəyini həyata keçirmək üçün ünvanlarına gedirik. Onlar bizi görərkən özlərində xoş təbəssüm yaranır və bizə öz təşəkkürlərini müxtəlif xoş sözlərlə çatdırmağa çalışırlar. Əslində bir növ qürur duyuram ki, yəni xalqımızın çətin vaxtında gənc könüllü olaraq, gənc vətəndaş olaraq yaşlılara dəstək olmağa çalışırıq. Xəstəyəm, ona görə 78 yaşım var. Mən də zəng vurdum. Qəbul elədilər, gətirdilər. Artıq layihə çərçivəsində 210 vətəndaşa lazımi kömək göstərilib, digər yaşlılara yardım etmək istəyənlər asanmektub.az saytına daxil olmaqla dəstək ola bilərlər. Asiman Aslanova, İlkin Məmmədov, Vəfa Qabalayeva, Teli Səhər.